Köfte diyor sen lan benim. Yazın güzelliğin diyor sen ya o benim. Ölüm. Kaşardı, kaşardı. Gözde gözde. Ay dede ne ya. Ne oldu? Kulağıma edin çığırma mı? Yok yok. Bah bah bah. Ben ölüm bak suva bak döktür. Şöyle sen hara gelip çıkmışsın döktür diyeceğim. Hara da burada tanıysam. Ha döktür. Ben indi bildim bura harada. Bura hemen arasudur. Araz buradı. Araz ha. Araz diye de buradı. Araz orada. Araz Xan Araz buradı da. Araz buradı. Bəs elə də mən istəyirəm burdan bir çıxsam o taya bax. Baba nə mənə kesəsən elə? Kimləri sıxarlar burada ölə yarat. Dim bola. Kim burar? Kim burar? Baba o al məmləkətdir bax. Baba kim var orada? Baba nə mənə kim var? O al qarışdı bax. Getməyimizə ölməyimiz bir. Baba adam yoxdur şey orada. Adam yoxdur. Yox. Qədəm o qoyur. Tək qədəm o qoyur. Külləri sıxsın da öləx də. Olsun səlmaniyyət. Keçə bilmirəm mən burdan. Mən elə keçim məni vursun da bax. Baba nə mənə keçək? Döytür gedirik kəndə bax. Keçək ala vursun da öylə. Çaydan keçə bilirəm ya yox bunu de bana mənə. Baba keçmək olmaz. Bilirsən bu. Necə keçmək? Mən bizə bilirsən. Baba mən bizə bilirəm. Bizim kətdə bir nəfər var idi Qəzənfər əlində adında. Qəzənfər. O deyirlər Araz çayaya bu olsa ha. Budur da. Baba bu Araz. Buradan keçib o taya bax. Keçib o taydan qarpız alıb gətirib bu taya. Sən nə uşaqsan elə. Döktür, deyirəm acımızdan da. Ölürük bax bir. Ora kabab çabaq. Sən arasına yaxın yapsın, sən ağasın. Yaman şansımız var bax. Burada şansımız var, bətə. Ora yaxcı adam olalara. Bax, qaç, bax bir. Ver pişirim. Bu dişin olmaz abi. Qardaş, bax bir. Bax, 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 bax. Döktür, mən ölüm görürsən də. Ha, biz beləsi gəlib çıxışıq. Döktür, ay döktürlə belə gəlirdik bir kətdə bax. Buralı oxşatdıq belə Araz suyunu. Araz suyudur ya, yox. Qırmızı deyirlər. Yəni Araz suyun qırağında belə qanatma ayçə vuribsiz də. Yəni mən inanmıram bax. Dolanmağa gəlmisiniz ya buralısınız. Gəlmişim Seyid Məmməd ayı ziyarətə, getmiş indi gedir inşallah Təbrizə. Ha, Seyid Məmməd ayı ziyarətə gəlmişdə. Allah qəbul eləsin. Allah sizə nə olsun. Özün hansı? Allah sənin. Qalba qəbrə. Özün haramısan? Gəlibsən belə eşitdim. Mən Təbrizliyəm. Aha, Təbrizin hansı məntəqəsi? Təbrizin Qaraağacdan gəlmişəm. Bax, bax, Qaraağacdan bir burda salam elə. Burada bir salam bir qərası. Qərasdan hamısına, Təbrizdən hamısına yaxşı salamımdır. Ağaclar belə şükufəliyiblər, bax bir. Gəliblə bu təbiəti dolanırlar, ləzzət aparsınlar. İndi bunu neynirik, neçə yerə? Bunu bax bir, Allah üzünüzə, bax da Allah şimdi açacaqsın. Allah sənə şükür olsun. Şükür olsun. Yanı gələsən Araz sayını qırağından bunu tapasan şansı. Yanı özü şansı. Özü də pişib Amədə. Vur bədənə bax, vur bədənə deyir. Bəh, bəh. Yahu Allah. Hazırla, bəh, bəh, bəh. Beliz adına gətirirsən, mənə döyəsən. Bizim kəndə. Aa, belə ki görürsünüz. Canım çıxmışıq. Hacı, buranın adı nədir? Bu adı bəyni vardı. Ay bala gəlin yesin görək görünə bu qayət dayanıblar. Bak gəlin. Gəlin bura. Gəlin bura. Ay döktü gəl bura. Gəlin gəlin. Bəh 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 bəh. Pəhnəvarın da
Bürümandır cavanları. A, belə ki görsün, Culpa məntəqəsində, Nurduz məntəqəsində gəlib çıxmışıq. Hara? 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 Çalbap belə elə alıb, əllə, mən dedim və məni döyəcəm. A, gəlin, gedək görək, bu pahlavar kəndində nə var, nə yox, yaş da belə çiliyirik. Bax, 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 mən deyərdim, bax, çətdə cücə olar, bunlar bir yol cücə zat gətiriblər. Mənə nə var, nə yox? Salam, xoş gəldin, sağ ol. Hələ, bax, baxsa bu cücələrə. Hə, bax, yeri, çət yeridir, daha bir qədər. Nənə, bu cücələrin hansı yaxşı olur? Bilmirəm ki, hansı yaxşıdır, bunu var, bunlar yaxşıdır ki, seçmişəm. Hə, hardan bilirsən yaxşıdır? Hay, hardan bilirəm, pişlandan bilirəm, xoruzdur, fərifdir, yeşədir. Saftı. Bunlara bir hansı qəşə şorbalı çıxır? Elə bunun yap qəşə şorbalı çıxır. Yaxşı, bunu saxla. Bunların bir çət cüzəsi deyə, ya nə deyə? Bizə də çət cüzəsi deyə. A, çət cüzəsi. Qoy, dayan bir dəqiqə. Adın nədir? Adım Bayramdır. Bayram mənəm, adın. Sən nə Bayram? Sən nə Bayram? Ya Allah. Ya Allah, ya Allah. Xoş gəlmisən. Bunun, bax bir, Bayramın ki adı gəlir, ya Toğur adı gəlir, bax bir. Bayramlar hamısının əlaqələri belə cüciyədir, ya kababa ya cüciyə, elə deyək. Elədir, bəhədir. Bunları bir neçəyə verirsən, kilo, nəcədir, kilo, danədir, nəcədir bu? Metridir bunlar. Ya, nədir metri? Cücəyin biri, məsələn, 5 metri, onun metri də. Aha, bir dəqiqə mən qoy çıxmış da. Yavaşı, qurulum. Yaxşı. Mənə, gəl, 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 gəl. Pəs deyidim, bunlar metridir, bəhə. Mənə bir 3 metri cücə ver də. Geç orda, 3 dənə götür, olsun 3 metr. Aha, metri bir neçədən? Metri 5 minlər. 5 min ki məndən? Özdə bilir ki, haradan gətirmişəm. Haradan gətirmişəm bunları? Bunları Sərdərdən gətirmişəm. Aha, Sərdərdə toğlidi, toğlidi var orada. Aha, bunlar bir yol nə türdürlər? Bunlar bir yol mənfəəti zadı olur, olmur bunların mənfəəti. Valla, naçarçılıqdır da, mənfəəti ki, elə olmur. Neçə para kəndə pararsan bu cür? Mən feylən 10 lərə para kəndə. Demişəm mən, buracan. Aha. Şayət 200 dənə cüzə satmışıq. Bunun mənfəəti yaxşı olur məndə gələn bu işə. Yo, yo, sən elə öz işinlə qal, bunu mən istəməsin. Elə, bax, bir mənfəət olmasa deməz, ha, sən öz işinlə qal. Ha, yo. Hə, hazır deyə, mən elə hazır deyə. Gəl, Bura Rustay Pəhnavərdir, az təvabəyə bəxşi Siyahrudur, şəhristanə Culfa. Ay, dötür, qəşət deyilmə. Deyirsən, mikrofonu verin bayramın yerə sən. Deyirsən, ondan da qəşət deyilmə. Sağ ol, sağ. Bunu deməliyəm ki, a, baxın, hər yana ki gedirəm mən Azərbaycan, hər məntəqəsində ki gedirəm, ev eşiklərinin özlərinin xas tikişləri olar. Görürsən, məsələn, bir yer var ki, məsələn, bağın içində evi gəliblər. O tikişi bağın içində olub, ev bağın içində olubdur. Bu ələ gəlirsən, görürsən, məsələn, haləti pilləkanısı var, yəni, bunlar hamısı el müziklə olub, o cür deyək o. Niyə pilləkanı elədir bu məntəqədə? Pilləkanı olmaq, batıvətçi, bugünkü kuhistanı yerdədir. Aşağı məsirlərimizdə kullan bağbağatdır və məhdudiyyət var da aşağı çəkilmək, ona görə pilləkanı olubdur bura. Bunlar ki, belə ki, var, mən burada zəhməzat görürüm, zəmiləri zoyandadır. Bəli, qisməti şümaliyə bizim kəndimiz bağbağatımızdır və batıvətçi, bugünkü aşağı tərəflərdə Tosey kəndimiz məhdudiyyəti vardır və bu tərəfdə Kuhistanı qismətlərdir. Ona görə baftı kəndimiz təqribən pilləkanı. Pilləkanı üstündədir. Maşallah, maşallah, mən bu zəmilərisi görürəm. İşli bax, görürəm, ya sarımsaq zəmiləridir bunlar. Burada xoşbəxtanə, dərc rastayı, himayət hayı, cadı kişavərzi, şəhristan, əlhəmdülillah, 2 il bundan qabaq, besurət azımayışı, kaş kəsir, ya həman sarımsaq ittifaq düşübdür və
بیشترین برداشت ها تقریبا اولور بیزیم کندمیزده و بهترین نوع محصول سیرده بو کتده برداشت اولور. آی دکتر ارزی رخطتسه بوده آیر محصولت نمینه بارده کشاورزی. محصولات کشاورزیمز عبارت دی دوی بهترین نوع ارگانی که دوی که صدر آدینان وارمز دی. بعدن آرپا بودا بعدن کنجود لوبیا bu cür məhsulat varımızdır, vəli o məhsulatı qalib ki, məhsulatı bağdı, ənardı, əncirdi və o birisi meyvələrdən də əksərən varımızdır, hətta xurmalıya can bədən. Çoxlu meyvələr varımızdır, vəli çoxlar mərdun gedir ənar o əncir dalısıza ki, çoxlar da qəşək cavab verirdi. Bəs burada ənar zət da olur. Yoxdur. Ağaçları gizlədirsiniz. Ənarın yaxçısını pəhnavərdə tapa bilərsən, ha bayram. Ha xanım, bu ağaçları gizlədirsiniz burada. Görmürəm axı. Baxsanız o qismətə, bunlar kullan bizim ənarlıqlarımızdır. Maşallah, maşallah. Püyürdüz düyü də var da, hə? Bəli, behtərin noy orqaniki düyü demək olar ki, şumalı qərbi keşvərimizdə elə bu kətdə təhsil olunur. Bura mizanı təhsilatı nədir? Neçə lisansınız var, neçə deyirsiniz? Mizanı təhsilatı cavanları əgər nəzərdə alsaq və dərsət vursaq o mizanı cəmiyyətimizlə, demək olar ki, mən cürətlə deyirəm ki, Şəhristanı Culfada şayət rütbəhayə əvvəl ta sevimi bizlər bərxordarlıq. Çünki bizim əksər cavanlarımız təhsilatı aliyyədən bərxordarlıqla burada. Aha. Pəs buranın elə əksər hamı dərs oxuyub da lisans, fonu lisans sözdürəm. Bura bir yol neçə xanavar, neçə cəmiyyətdir bu cür gözəl göyçəşkət? Pəhnavər kəndi 180 nəfər cəmiyyəti var, bər əsas sərşüməri sal 95 və 55 xanıvarda cəmiyyət var. Bu dağların adı da nə mənədir? Dağların adı. Bu dağlarda hər hansının özünə görə bir adı var. Əzümlə məsələn bu dağ ki biz durmuşuq bura ilə biz burada məhəllədə deyərik bayram günüdür ki, cənabımızın günüdür. P, baba mən zəllənə arabasım. Mən bilmirdim mənə görəsiz. Baba bizim sənə iradə. Ağa indi ki belə oldu, hətmən gəlin bu kəndə. Bayram günündə dayanmışıq. Xoş gəlin. Bayram günündə dayanmışıq, söhbət edirik. Sonra da deyirəm, bayram pis adamdır, gəlin tanışdıq. Hadi ötür, bir dənə əhsələk baxam. Mən deyirəm, biz mən o əhlilik olub, siz bu əhlilik olub. Məcə buyursun. Bəli, sağ olun, bəli. Dayanaq, bəli. Rahat olam. Bəli, sonra bax, bir çörək daşdan çıxır, sonra deyirlər bayram. Bəli, ha. Ağlar adamı vırmaz. Hə? Ha, görürsünüz, mən kağıt deyirəm, gəzməli, dolanmalı yerdir, bax bir, burada qəşət pətəklər də var, gəlin burada qəşət təbiətin dolanın, baldan da alın, vırın bədənə deyin bayram, Allah ölənləri və rəhmət eləsin. Ola gördüm ben ötürmə ki yapış. Lan Allah'ı bu tilsin yapış da be adamdan öpe. Koyorlar be ağaç üstünde kalır. Mənə bak. Ya. Buradan çıxalım. Kal bak gel bura. O gördüm kim öpe. Böyle çarpı ağaçak kaldım. Ha. Buyur görək. Tut ağacında gördüm. Hani tut ağacı. Bunu bir yol Nesil de ömründen geçti. Bunun benim 90 senim var, 100 yılda ondan öyle hele böyle var. Yani 190, 200 yıl... 200 yıldan da çoktu. 300 yıl 300 yıl bunun ömrü de hele artık. 400 yıl. Ha. Ya ondan da artık. Ya ondan öyle diyemem daha. Hele ondan da öyle olur öyle. Onda dedemin, dedesinin, dedesinin, dede... Sen daha adım da hiç bulağı görmeyeyim. Ya anlamıyorsun, ağaçta yani bu cüc var mı? Haa, o cüc bir şeydi. Ha. Yani min ildi bunun gitmesi var da. Min ildi değil, ben ki göz açtı. Ya ben ansarım benim deli göz açıp böyle görüyorum. Yani uşaklığından sen hele burada ha, ben böyle tut ye, yiyip sen, ta, ha, ne, neyse ne ben var? Ha? Neyse ne ben var özümün? Benim indi 30'a kimin navım var. Navım var. Oradan 30'a. Valla. Aa, bak bir. 45 sene var. Ne demişsin, bak bir. Değil ha bayram. Uşaqlığımdan, yəni bu sindən də aşağı, bu ağaçda tut yemişəm, indi ki, 90 neçə yaş var, tut yib, indi də növbə yetib, nə məniyə, nəvələrinə, nəvələr gəlir. Qurban olun, gəl gedək, gəl gedək. Yəni, səndən qiyafəyə baxıram, bətər oxşadıram ki, Murabban zadın olar, ha? Baba, Murabba, bətər Murabba çıxardaram mən elə daim. Bu təbiyyət. Haradır bura? Pəhnavər. Hara?
Aa, adam laf elə burada oturanda ya şiir deməyə gəlir, ya oxumağa. Qardaş, oxumaq burada... Hə? Olmasa bir dənə oxu, biz də həmkarlı... Mən oxuyayım. Ha, biri oxusun da, siz oxuyun da. Hə? Hadi ötür, Cəbrə. Ölməmişəm ki, Cəbrə, hadi ötür. Hadi ötür, sağla gözə, dəyəni çapırlar. Cəbrə! Gəl elə. Oturun yerə. Hə, otur, ötür, otur. Yeri olar. Olar. Yeri verin mənə. Tez ol, otur, ötür. Nəf gedir, ha, otur. Yo. Hadi ötür, elə oturab, qabırqam getdi mənim. Tüm bu, bizim bərnaməmizin adı kəndimiz bərnaməsidir. O bərnamənin adına da görə, bir dənə kəndimiz ahəngi var, onu oxuyacaqam. Özü də lab ürəkdən oxuyacaqam ki, əzbəsi ürəyinə bətər yatırsınız. Xoşuma gəlir. Sağ ol, hadi ötür, sağ ol. Ha, o çəkilər deyil, o cür vırın. Ha, xoşuza gəlsə də vırın, gəlməsə də vırın. Get, ötür. Verəlim, müsaqlayın. Get, dadı, mən məncür edim. İstəyirəm saz götürəm söz qoşam, İstəyirəm saz götürəm söz qoşam, Almaq heyvanlar kəndimiz, İşıqlı kəndimiz, nurlu kəndimiz, İşdə əbad olsun gözəl kəndimiz. Kəndimizə gəldi maşın tirəş dur, Almadan heyvadan qızlar yük tutur, İşdə əbad olsun gözəl kəndimiz, İşıqlı kəndimiz, nurlu kəndimiz, Almalı heyvanın arı kəndimiz, Kəndimiz. Amin! Kəndimiz, ha! Kəndimiz. Amin! Kəndimiz. Gözəl insanların burada yaşayır, mən deyirəm xoş baxışın qoşayır. İş pambıq təryaları qoşa qoşadı, pambıq tayaları boşa qoşar. İşdə abad olsun gözəl kəndimiz, almalı heyvanlar kəndimiz, işıqlı kəndimiz, nurlu kəndimiz, kəndimiz. Sağ ol. Ağa, baxın. Yürüdü. Cavar yiyeceğim, cavar. Döndü. Ulan kaldın sen bu hasılını ayaklamı. Ne mene yiyorsan? Doğru mu? Ne mene yiyorsan? Cavarı. Cavarı? Bak bu yoncadı. Bunu adam ya. Vel ama meselesi yok. Sen gelsen sana hayırı var. Ye. İyi bilemez. Ha, maşallah, görürəm ki, hasıllı idi, ha? Adınızı mən sizin bilmədim. Mən Əli Nəcəfzadəyəm. Ha, Nəcəfzadə. Bəli, bəli. Maşallah, bu zəmilərdən burada elə hamı, hardan bildir ki, belə burada sarımsaq əhmək olur? Sarımsaqın dərəmadı çoxdur, 2 il deyəl görmüş. Kim bildir ki, məsələn, əvvəlin adam kim bildir ki, məsələn, bu zəmidə? Əvvəl elə bizim qardaşımızın oğlu var idi. Hardan gelib ölkəsi, hardan gəl? Mərəkdən? Bəli, gətdik burada əkdik, qəşəkdə məhsul veririk özdə. Özdə payızın axır ayında əkərik, soyuq düşən, nə gələk əkəsən? Bir də ki, yazda payız əvvəldə bir suvarırıq, bir də yazda suvarırıq. Yazda suvarırıq, bir də gedər o moqeyni ki, istəyir yetişsin, onu da suvarırıq. Üç dənə su ilə bu. Yəni, üç dənə bu zəmini, sarımsa, su ilə cürdür, çox aparır, az aparır. Yox, su elə qəralındadır, yonca kimi düzcünə çıxsın başa. Yəni, o bizlərdən ki, məsələn, su çox aparır, bu sərfəlidir da sizə bu belə şeylə? Bu sərfəlidir bizə, bəli, o bilirlərdən sərfəlidir. Dəramət zadı nəcədir? Dəramətdir, çox qəşəkdir. Bildirə ilə yaşın satdıq 8 minə, 9 minə. Maşallah, bax, bu il neçəyə satırsınız? Bu il hələ deyirlər, bahadır. Neçəyə, 15 əzə? Yox, 12 min dümənlə qızıdır. Bax, bir, üz gülür, bax, bir, həm su az aparır, həm qəşək dəramətdir. Gedib də qədəş fikirləşiblər. Çoxlu kətlərdə həmən mənə gələr, deyilə, a bayram, iş yoxdur. Qədəş, işləyənə həməşə, hər yanda, çə şəhər, çə kət vardır. Onların da biri budur ki, bunlar təmbəl olmayıblar, oturub və qəşək baxıblar. Bəli, indi bunların otunlarını əvdirəcəyik, təmizləyəcəyik, qəşək alanı eləyəcəyik, qəşək.
O zaman da ki yetişəndə külçü göstərəcək, ondakı bilki diblə bağlıdır. Aha, bir dəqiqə, bunları bir təhdə olurdu. Bəli, sarımsağın. İndi bu amadəsi var ki, məsələn, təkə olar. Təzə bağlayır da. Birinə baxa bilirəm, çıxarda bilirəm, baxa. Baxsınım, bəli. Ya, hansı yaxşı olar biz baxaq? Bunu çıxartsınlar. Elə belə çıxarsan çıxar. Ha, baxsaz. Da təzə bağlayır. Bax, bu təzə bağlayır da. Bax, bir. Həmən taza sarımsaq ki, şəhərlərdə vardır. Apquşla vırırsınız bədənə. Ya aparırlar, qurudurlar. Aşa vırırlar. Səriyində aşa vırırlar, ha? Duğuna baxam. Bəli, duğuna yemişik, soğ yemişik. Yeməli olur, yeməl da? Yeməli olur, bəli. Hazarından çıxsada, gedəm. Bəli, bəli. Bax, bir. Taza sarımsağında ayrı iyi olar, ha, ayrı. Apquşla yiyəsən, qəşək olar. Elə qəşək deyibsən, bax. Bu ildəkili onun üçün nə satacaqsan? İnşallah. Bizə də şorba qoy. Rəhmin gəlsin, mən də bu götürsən də bax. Hamımızın xidmətimizdə var. Ha, götür, bax, şu nəcirdir. Onunla bir qanat verdim. Bir qanat verdim sənə. Acıdır da, yiyə bizim. Bax, şu nəcirdir. Ya, baba, bizə heç tad olmaz, hə. Xeyriz olsun, bax. Bu məhsuliyyətdə ki, ya... Ha, belə ki, görürsünüz, bir dənə mühacir quşu vardı, orada oturubdu. Ay, döhtür Səmədlə, gedirik o mühacir quşun, tutaq, görək haradan gəlib. Çünki bura o albəl həmsəyəmən də çətdir. O deyil. O deyil, yavaş edə, yavaş edə. Ot yerə döhtür. Ot yerə. Döhtür, görürsən, hamısı sənin işin. Mən onu biz tutub kebabını da vurmuşuq bədənə. Çıxdı getdi, gəlməni biz başarmadıq. Biz gəl, pələh nəzi şikar elə, pələh hücudur oturar, bax bir, beləsə. Sinəxiz gedər, bax bir, istəyir şikarı ha tutar. Bax, sinəxiz gedər, sənə deyirəm... Onu sən kümə deyirsən, seçə gəlib qarqa tutuyor, gədir. Ha, hamısını sən gedirəm, gedirəm, buna da şərtlər, elə. Gözəl yaşıl hasırlı kətlərin birindəyik, bağbaqların birindəyik, Pəhnabər kəndinin gözəl hasırlı kətlərinin birində əziz məsulların, əziz şuralarla, axsaqqəllərlə, cavanlarla Pəhnabərin dayanmışıq, amma belə dalımızda görsək bir göyçək bir təsvir vardı. Gilənər ağacıdır ki, şükufəliyibdir, yaz fəsilində gözəllik veribdir buranın bu bağbaqatına. Adam baxanda ləzzət aparır vaqiyyət. Amma dedilər ki, gələk bu bağbaqatların birində dayanaq. Ay, bəxşdər də gəliblər, bəxşdər, bəxşi Siyahrud, ay, məndis, mən üçünün xidmətini deyək. Amma qəbləzi şair, məndisə söhbət edək. Müşkilatı mən sövürəm ki, elə bu bağbağatda şuralarımızdan eşidək, axsaqqəllərimizdən eşidək. Özü mərusul eləyə bilərsiniz? Mən İbrahim Cəfərzadiyyəm. Şurasız siz? Xeyr, əhalidansınız da? Əhali Pəhnalıdır. Yaxşı. Yaxçı oldu, elə nə olacaqdır, hər dəfə gələldər ki, şuradan soruşuq. Sizin nəzərinizə bu kətdə Pəhnavər kəndində müşkilətdə nə mənə var? Ay, bəxşlər də gəliblər də buradadırlar, görürlər. Bizim kəndin böhtərin müşkili bir dənə xaniyə behtaşdır. Ki, əlan burada yoxdur, Nocəmir tərəfindən bir dənəsi vardır, biz burada bir dənə məriz olanda götürük burada, məsələn, gedək orada dəftər, zimzalada filan eləyək, ki, vəxt aparır da, biləxərə mərizdir, görə tezlər yetirə, döhtürə. O yoxdur. 4-5 para kətdir burada, mərkəziyyəti Pəhnavər ola bilər. Ki, burada bir dənə xani beytaşdı qoyala, biz onunla rahat olaq, beytaşdan istifadə edək. Amma qəbləsin ki, ay bəxşlərdən söhbətlərə görə işidək, görək, niyə buranın, bu göy çəhsılıqda yerin xani beytaşdı yoxdur, ayrı müşkilətlərdən nə mənə vardır, onu da soruşaq, sonra gedək cəmbəndə edək müşkilətə. Ayrı müşkilətlərdən kimdən soruşaq? Ayrı müşkilət elə bizim o sahəmizə bir dənə körp olsa, bizim ilə orada 5 müşkilatımız oldu. Ha, körpüdür da. Bir dənə körp olsa sahə bu 3-4 para kəndin, hər hamısının dərdinə dəyər. Yaxdı. Bir dənə o deyib, bir dənə daha nə mənədir müşkilətlərdən biri? Yəni, digital dəcək. Nə mənədir, ha, cavanlarımızda. Sistemə digital dəcək gətsə, məsələn ki, cavanı, məsələn, əlaqəmiz var, futbol xariciyə baxaq, ya məsələn, futbolu milli, hətta məsələn, xarici şəhərdə bəlkə olur. Bəqol bazı hayə millidə, o pəxş olmur bizə. Bizə bir dənə film pəxş olur bizə. Aha, bəs buraları şəbəkələri görəmirsiniz, çünki digital yoxdur burada. Üç şəbəkədir, əksərin də olur, bəqol qətə vəsli var, o heç o bir kənar, keyfiyyət aşağıdır.
برای شبکه 3 که مثلا مخصوص فوتبال دی مثلا فوتبال یا ورزش تا پخش دی خارج فوتبال پخش نمیده اون یه فیلم پخش میده عرضیم خدمت شما bizim bu pehnavarımız o biri kətlərimiz ki döyürbərimizdə var burada Nəzərkəndi olsun Miyana Əlifabad Tilkəri mərkəziyyəti var və biz elə mükatibat eləmişik fərmandarı ilə fərmandar gedə inayət ediblər ustanla mükatib olub Ay 413 il və APABLA komitiyə. İnşallah, əgər bir mücəvviz xassi versələ, mücəvviz VJ versələ ki, bir nəfər behvərz bura təyin olunsun, eləmək olar ki, təsis bu behvərzini və xane behdaşlı burada dair olsun. İnşallah ki, ən qəribən bir seri işlər də pecirliklər də olubdur və olacaq. Ta o mücəvvizi eləyə biləq alaq. Çünki ələm müşkül istihdam bəhsi varımızı gəlir mücəvvizi Vicə verələ bu xüsusda istihdam yazıyasındır. Biz bu qoğru nəcrə ola bilirik? Gənə ələcən olar ki, məndə bunların yanında bu hər hal adı öhtə səmət də gəlib də aybaşı özüzdə. Üzü gərə olmayaq da çıxıb gələr nəcə deməsinlər ki, bayram gəldi burada, yedi işdi, sarımsağımızı da vurdu bədənə şor beydən. Həll olmadı. İnşallah ki, biz peygirik xətmənliqdən da tezliqlə bu bəhsi də həll eləyərik ki, bu cəmatımız da vaqən müstəhəqqdirə və vacibdir ki, əvvəliyə iqdamımız, əvvəliyə niyazların bu cürünlən təmin edilir. Ha, inşallah ki, tezliklə həll olacaq. Ay, bəxşlər də gəliblər bura, salamatçılıqlarla, Məhəmmədi salavat çöyürür. Allahümmə, sallə alə, Məhəmməd, vali, Məhəmməd. Hacan, siz iki qaldı, o körpü gəziyəsiniz. Ay, bəxşlər, o körpü... Bizim bu körpümüz təhbi dənəkət bəhsi deyil. Burada 4 dənə kəndimizin, tün burada yerlərimiz, keşavərzi yerimiz iki yerə bölünür. Bir qismi kəndim bu tərəfində, çayın bu tərəfində, bir qismi oyunda. Bura əsası bir etibar istəyir, əsası bir budcə istəyir ki, həm cəmatın özünün get gəlinə, həm də maşinalat ki, aparırlar, tıraşdırdan filandan aparıb gətim ağa. Bura vaqən niyazdır bu etibar, tün bu kətlərimiz, bu 4-5 para kəndimiz xas kətdir. İldə 2 dənə məhsulumuz olur və bu zəmilərdən də gələ behinə istifadə olunma və bu inşallah ki, təmin etibar olsa biz bir iqdamatı eləmişik, peycir olmuşuq və nəticə versə inşallah bunların da iqdamat əməlisinin cəmatımız özü kamilən görəcək. İnşallah, inşallah, inşallah ki, tamam kətlərdə nə mənə müşkilat var, inşallah tezliklə əziz məsullarımızın əlində, nazərin məsullarımız ki, vaqən dilsuzana bizim məmləkətimizə, ustanımıza ürəkləri yanır, əlləri ilə tezliklə həll olsun inşallah. Şəhərdə bu tür şeyləri siz görənməz. Çün şəhər xanımları buna adət ediblər ki, ərə, şişi gəlir, bir dənə yumurtanı qoysunlar qabağına, gecə də ki, yumurtanı qoysunlar qabağına, yesin, bu yazsın. Amma kət xanımlarına baxsanız, qəşək gün qabağında oturublar, qeybət eləməzlər, bunlar söhbət elərlər. O cürdür da, nənə. Olub keçəcəkdən söhbət elərlər, bu cür qəşək gələrlər, tərələrdən, dağlardan, daşlardan, Dərərlər, dağdan gətirərlər, həmi vərziş deyil, həmi axşam başı bucur. Kəndin sərgərmələrindən, gözəl, başqaqma işlərindən biri budur ki, xanımlar yeyişanlar bucur işlər görərlər. Nənə, bət ağrıdır sana, rəhmətlik böyünənəm yadma düşdü. Allah səni səlamət eləsin, Allah ömür versin. Burada yaz vəxti ki, gələr. Bu kətdə nə iş görərlər xanımlar Pəhnavar kəndində? Kəvşənə gedirlər, indi məsələn, çay yaparırlar, sörə yaparırlar, mədəd deyirlər. Aha. Biraz da getsən də məsələn, dərməli dərərlər. Aha. Nənə, burada görürəm, burada xitabzat pişirən zat olur ya, olmur? Yox, pişirir, özümüz də pişirir. İndi var deyə pişirir. Hacı Züleyxə pişirir. Kim pişirir burada? Hacı Züleyxə pişirir orada, dastan adıq da. Züleyxə xala? Bəli. Harada pişirir? Evləri orada. Evlərində orada. Allah etsin. Belə geçsə kapadır. Allah. Allah işi zirəsən. Dur həyat, otumanı dəyə bura. Belə gələcək. Otumanı dəyə. Otumalı dəyə. Allah etsin. Allah etsin. Baş ver. Sağ ol, sağ Ya Allah! Ya Allah, ya Allah! Züleyxə xala! Hardadır? Züleyxə xala!
Götür, haradadırlar? Aa, səs yoxdur, ay övs abi. Aa, bax bir, qoy bir dəvə hələ tərifliyə, tac etməmişsən səhə. Aa, bax bir. Kəndinə şəhərin indi deyəcəklə gilə bayram başladı tərifləmən. Qərdəş, tərifləməli yeri gələ tərifləyəsən, nə bax bir. Buralı mən hardan tapacaqdım, elə bir nək qaşıb, əhslərdə zat daha baxasız. Deyəsiz, görünə gözəl yeri ruhiyə açılır. Həmən bu kətlərdə, pəhnavər kəndi, bax bir, bir tərəfdə axşam başlayı qəşən xanımlar buranı silərlər, süpürərlər, bir su silərlər yerə. İsti çörək oradan çıxır. Səmavərdə qəşək, bax bir, səmavərdə qəşək çayı qoyubdur. Oturacaqlar qəşək, nə mənə? Axşam başa oturacaqlar nəvəli, atalı, analı, uşaqlı, hamısı oturacaqlar qəşək sürfədə. Yayın gibi çörəkdən yenə ləzzət aparalım. Amma Züleyha nənə, buradasın. Mən buradan oturabilirlər. Hə, döyüksün, sən orada otur, mən sənə fətir verim de, o çay da oradadır. Sən indi gələcəm çay xibbət eləsin. Ha, yox, bərəkət. Ya Allah, ya Allah. Ya Allah, salam əleykum. Nənə, nə var, nə yox? Ya Allah, ya. Salam əleykum. Nə var, nə yox? Bəh, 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 bəh. Bu, kəndirin istisi qışda bəti yapışar adamı. Yavaş yavaş yazda gedir, yağış yağır, yenə bunun istisi yapışar adamı. Üstə getdiksə, yaya getdiksə yox da, bala-bala yapışmaz adamı. Vəli çörəyin tazalığı ilə həməşə adama yapışar, ləzzət aparar çörək yiyəndə. Züleyha nənə, siz. Züleyha nənə, nə var, nə yox? Yorulmayasınız. Görürəm ki, belə... Bunları fətir deyirsiniz, ya nə deyirsiniz siz bunları? Aha, burada fətirin yerinə dastana deyirsiniz, da o cür deyir. Aha, bu nə mənədir? Bunun içində nə vuribsiniz? Yumurta ilə nədir bu? Elə yumurta ilə yumurta. Yəni zəncəfildir, filandir, sarı yağzat, yağzat vurarsınız. Sarı yağzat dastana. Aha, dastananın içində vurarsınız, da hə. Pəs bu xalis bu məntəqədə, Culfa məntəqəsində fəqət yumurta sarısı ilə sarı yağ olar da elədir. Unun azadına nə vurarsınız? Sütçət vurarsınız, ya vurmazsınız? Yağmurdur. Şəkər vurarsınız, şirin vurarsınız? Yox, şirin vurmaq. Vurmazsınız siz? Yox, siz vurmaq. Yaxşı. Bu ağacın bir qəşək adı var, bunun adı nədir? Oxluq. Nə deyərsiniz? Oxluq. Oxluq deyərsiniz də, hə? O, bu oxluqla fətirdən sonra nələr pişirərsiniz? Dəstanadan sonra... Lavaş pişirərsiniz. Təndirdə, çörəkdən sonra nələr qoyarsınız? Qəzəməzə qoyarsınız? Yox, elə bir çörək çörək. Ciyər qoyarsınız? Yox, ciyər tapsan tavada pişir. Ciyər zət yapmasınız? Yox, olay yapma. Nənə, bəni gözlədiyi ciyər yapasan, ha bunda? Yox, yapsan, yapsan. Hə, nənə, ham bacodur dəri. Hə? Bəli, yapsan, yaxşı olur. Nənə, bu xitabın amadəsi yoxdur ya, elə biz bucu görəcəyik, siz qula başı vuracaqsınız, biz yeməyəcəyik bucu. Haradadır? Hə, bax, bura, bax, bax. Aa, bax ki, nənə, yaz fəslidir. Aa, mən ki deyərəm, o hər məntəqənin özünə görə bir seri xas. Xas fəsildə xas qəzələr olar bu təndirdən çıxar. Onların da biri yaz ki gələndə, bu cür gələrlər dağ tərələrindən, dərərlər, gətirərlər, qəşək xitab pişirərlər. Bax bir, baxsaz, qəşək, həmən bu fətirlərdə, bax bir. Laf bir yemək. Olan bunu yetir, döktür, səmədə qoy yesin. Sonra mən şapalağa vuracaq, bilə mi? Hə, az film götür, olan az film götür. Olan mədrək olur, ha? Mənim toyunda özüm oxuyur. Sağ, ona əslim verməz ki, əslim buradadır, bax. Ha, belə şey görürsünüz, bunu yemağın özünün bir üsulu vardır, bax bir. Bunu qəşək, bax bir, belə, böləcəksiniz, bax, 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 belə, belə, belə. Bax bir, bax bir, müstəqib damara gedir, qandı fəqət, bax bir. Nə nə? Buna biber də vurubsuz. Hə? Və mənim ağzım niyə yanır bə belə? Şahit biberim orada. Hə? Şahit biberim. Oran, sudan məmələ, sudan məmələ. Sudan məmələ, sudan məmələ. Əllər zarbası, doğruda xoş geçdi. Allah zarbası. Başladı, da Şəməzada qalanmırıq, da əllər.
Baba, qal edin burada bir can vurmaram. Ayaqlar ağrım ağrım. Vallahi da yoxdur, sama qala bilmirəm. Sağ olasın. Sağ olasın, qurban olum. Ay götür, qurban olum. Ay götür, qurban olum. Qurban olum. Qurban olum. Sağ olasın. Sağ olasın, qurban olum. Sağ olasın. Qalsın şabada, gəl. Ürəyimiz də sizdən dönəmir, vəli o biri kətdə bizim müntəzimiz, sizdə qurban olun. Ha, qalarıq şabada. Allah yormasın. Qalın. Abad elə. Qalın, qız Allah da. Ha, gəl. Ben gidem ben. Ha, Allah hafız. Götür geç açandı. Çuvan oldu. Ben orada tepeyi vırsan sonrasan benim kıçıma da. Ama bu kentte, bak benim gölüm vardı kalapı kentte. Qəşəy. Milleti mühriban, qəşəy. Ehtiramlı, ehtiramlı. Ağa götür, nə iş görürsən? Mən burada məhətələm, babiz. Mən nə məhətəldir? Nə, yaxud. Belə ki görürsünüz? Mən bilmirəm, bana qeydirik. Atımı bağladım nar ağacına. Atımı bağladım nar ağacına. Açıldı dolaşdı gün ağacına. Bir toyğumuz var, bir qoyunumuz var, bir de özüm. Üç nəfərsiz. Yaxı, 2000 də pulunuz var. Onunla nə mən alaq ki, üçü də doysun. Həmi sən, həmi toyğun doysun, həmi qoyunuz.